Noyabrın 27-sində Bakıda Müdafiə Naziri Zakir Həsənov Gürcüstanın Müdafiə Naziri Cuanşer Burçulatse ilə görüşüb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Zakir Həsənov Azərbaycanla Gürcüstan arasında əlaqələrin inkişafında dövlət başçılarının görüşlərinin mühüm rol oynadığını xüsusi vurğulayıb. Bir çox sahələrdə olduğu kimi hərbi sahədə də əlaqələrimizin daha da güclənərək inkişaf etdiyini qeyd edib. Görüşdə ölkələrimiz arasında hərbi əməkdaşlığın inkişaf perspektivlərindən danışılıb. Həmçinin birgə təlimlərin intensivliyinin artırılması barədə ətraflı fikir mübadiləsi aparılıb. Ölkələrin beynəlxalq səviyyədə qəbul olunmuş ərazi bütövlüyünün dəstəkləndiyi diqqətə çatdırılıb. Tərəflər regionda sülhün və təhlükəsizliyin təmin olunması, hərbi, hərbi texniki, hərbi təhsil sahələrində əməkdaşlığın inkişaf perspektivləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələləri ətraflı müzakirə edib. Görüşün sonunda Azərbaycan və Gürcüstan Müdafiə Nazirlikləri arasında 2024-cü il üçün iki tərəfli hərbi əməkdaşlıq planı imzalanıb.